Bakı Tbilisi qatarına bilet bu şəxslər üçün pulsuz olacaq. Kimlər üçün? Azərbaycan Dəmir Yollarının Bakı-Tbilis-Bakı marşrutu üzrə hərəkət edən qatarlarında uşaqlar üçün güzəştli və pulsuz səyahət imkanları tətbiq olunur. Yəqin 5 yaşa qədərdir. Baxın. Qurumdan verilən məlumata görə 5 yaşa qədər uşaqlar ayrıca yer tutmamaq şərti ilə qatarla pulsuz səyahət edə bilərlər. 5-10 yaş arası uşaqlar üçün isə səyahət sinifi, biletin alınma tarixi və mövzusunda olan həm də mövsümdən asılı olaraq 50%-ə qədər endirim nəzərdə tutulub. 5 yaşından 10 yaşa qədər arasında olan uşaqlar üçün endirim həmişə olub da belə ictimai nəqliyyatda, qatarlarda. Bunların bu endirimlər daimi olub, güzəştlər. Bildirilib ki, 5 yaşadək uşaqlar üçün nəzərdə tutulan pulsuz bilet mütləq qaydada rəsmiləşdirilməlidir. Qaydalara əsasən uşağın səfəri etibarlılıq müddəti olan pasport əsasında həyata keçirilir. Uşaq yalnız bir valideynlə səyahət etdikdə, digər valideynin valideynsiz digər böyüklə səyahət etdikdə, daha doğrusu səfər etdikdə hər iki valideyn ayrıca notarial qaydada təsdiqlənmiş etibarnaməsi tələb olunur. Sərnişinlər biletləri təbii ki, saytdan da ala bilərlər. Azərbaycan Dəmir Yollarının rəsmi saytı var, oradan da ala bilərlər. Təbii ki, belə yaxınlaşıb, yəni onlayn da istəməsələr, belə təbii ki, yaxınlaşıb biletlər sifariş edib ala bilərlər.